Herkəsə mərhəb arkadaşlar, kanalıma hoş geldiniz. Yepyeni bir video ilə karşınızdayım. Arkadaşlar, bugünkü videomuzda başarılı və karizmatik oyuncumuz Can Yaman'dan yepyeni mühteşem görüntülər gəldi. Can Yaman'ın Qalabriyadan olan kamera arkası görüntülərini sizlər üçün Macin TV kanalımda video halində sunuyorum. Umarım bəyənirsiniz. Arkadaşlar, videomu bəyəndiyseniz kanalımı izləməyi və bildirimləri açıq tutmayı unutmayın. Şimdilik bəndən bu qədər olsun. Yeni videomuzda görüşmək üzərə. Hoşça kalın.